Bismillah, alhamdulillah, və salatu və səlamu alə rəsulillah. Əşhədu an la ilahə illallah, vəhdəhu la şərikə ləh. Və əşhədu anna Muhammədən abduhu və rəsuluh. Amma bəd, cahiliyyə məsələlərindən 40-cı məsələ Rəbbi Allah subhanahu və ta'alanı inkar etməkdir. Firavunun və Firavun əhlinin sözü kimi. Buradan da məqsəd odur ki, kainatı onun yaradıcısından boşaltmaq və bu kainatın xaliqi olduğunu inkar etmək və hər şeyi təbiətin nəticəsində baş verdiyini zənn etmək. Necə ki, deyirlər. İnkarçıların da imamı Firondur. Necə ki, Firon deyir ki, Ya eyyuhəl mələv, mə alimtu ləkum min iləhin qayri. Qasas surəsinin 38-ci ayəsində Firon deyir ki, ey əyanlar, mən sizin üçün özümdən başqa bir məbud, bir ilah tanımıram. Allah subhanahu wa ta'alanın varlığını inkar edirdi və deyirdi ki, və ənə rabbukumul ələ, mən sizin ən uca olan Rəbbinizəm. Lakin bildiyimiz kimi bunu yeşəxanalıqdan və inatkarlıqdan edirdi, amma özünün qəlbinin yəqinliyində bilirdi ki, Musa aleyhissalamı göndərən Allah subhanahu wa ta'aladır. Və başqa ayədə də deyir ki, Yə həvmən ubnili sarxən ləalli əbluğul əsbəb, əsbəb əs-səməvəti fəəttəliə ilə iləhi Musə və inni ilə əzunnuhu kəzibə. Qafir surəsinin 36-cı, 37-ci ayələrində Firon dedi, ey Haman, mənim üçün bir uca gəsirtik ki, bəlkə yollara yetişim, göylərin yollarına və Musanın Allahını görüm, doğrusu mən onu yalancı sayıram. Və başqa ayədə də deyir ki, فَاَوْقِدْلِي يَا هَمَانُ عَلَى الطِّينِ فَجْعَلِّي صَرْحًا لَعَلِّي أَتَّلِعُ إِلَى إِلَٰهِ مُوسَى وَإِنِّي لَعَظُنُّهُ مِنَ الْكَذِبِينَ Qasas surəsinin 38-ci ayəsi deyir ki, ey Haman, mənim üçün palçığın üzərində od qala və bir güllə düzək ki, Musanın məbudunun yanına qalxım, mən həqiqətən də onu yalancılardan hesab edirəm. Və bu da inkardır. Yəni, bu ayələrdə gördüyümüz kimi Firavun Hamana deyir ki, mənim üçün bir güllə düzəd, mənim üçün bir uca qəsir tik, bəlkə yollara yetişim və Musanın Allahını görüm. Yəni, Musa əleyhissalam Firavuna demişdi ki, sənin və mənim Rəbbim Allahdır, yerləri göyərən, göyləri yaradan Allahdır və o hardadır? Səmadadır. Ona görə də Firavun Hamana deyir ki, lağ eləyərək, inkar edərək ki, mənə bir güllətik, uza bir güllətik, mən onu qalxım, o güllüyə çıxım, Musanın Rəbbini görüm və mən onu yalancılardan sayıram. Kimi yalancılardan sayıram? Musanı yalancılardan sayıram. Və buna görə sələf alimləri deyirlər ki, kim Allah subhanahu wa ta'alanın zatı ilə ərşinin üzərində olduğunu ispat eləyərsə, o musavidir. Və kim Allah subhanahu wa ta'alanın ucalığını inkar eləyərsə, ərşin üstündə olduğunu inkar eləyərsə, o nədir? Firavun idi. Çünki Musa aleyhissalam Allahın arşın üzərində olduğunu ispat edirdi və Firona demişdi ki, mənim Rəbbim səmadadır, 7 qat göyün üstündədir və Firon isə nə inirdi? Bunu inkar edirdi. Və bu da nədir? Bu inkardır. Və fitrətlər və ağıl da bu sözün, yəni Rəbbi inkar olmasının yalan olduğuna dəlalət edir. Çünki xaliqsiz məxluqun varlığı mümkün deyil və eləcə də failsiz feilin olmağı mümkün deyil. Heç vaxt mümkün deyil ki, fail olmadan, edən olmadan hansısa feilin olması mümkün deyil və eləcə də xaliqsiz, yaradansız məxluqun varlığı mümkün deyil. Allah subhanahu wa ta'ala buyurur ki, Əm xuliqu min qayri şeyin əm humul xaliqun Əm xalaqus səməvəti vəl ardı bəl lə yüqinun. Tur surəsinin 35-ci, 36-cı ayələrində Allah Teala buyurur ki, yoxsa onlar heç bir şeydən yarandılar, yaxud onlar yaradanlardır. Yoxsa göyləri və yeri yaratdılar. Xeyr, onlar ürəkdən inanmırlar. Onlar buna heç cürə cavab verə bilmədilər. Çünki onlar başqalarını da yaratmayıblar. Və özləri özlərini də yaratmayıb. Və özləri də xaliqsiz yaranmayıblar. Mütləq xaliq olmalıdır. Əgər xaliq varsa, o xaliq kimdir? Onların özləridirlərmi? Və yaxud onlar özləri özlərini mi yaradıblar? Və
və yaxud onların bütləri mi yerlərdən və göylərdən bir şey yaradıblar? Heç vaxt bu mümkün deyil. Ağıllar və fitrət bu sözü yalanlayır. Başqa ayədə isə Allah subhanahu wa ta'ala onları hədələyərək buyurur ki, Həl min xaliqin qayrullah, Allahdan başqa xaliq mi var, yaradan mı var? Fatir surəsinin 3-cü ayəsi, onlar yenə də cavab verə bilmirlər. Subhanakallahumma və bihamdik. Əşhədu an la ilahə illə ənd, əstəxfiruka və tubu iləyk. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.